Mayın 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Slovakiya Respublikasının Başnaziri Robert Fitsonun iştirakı ilə Azərbaycan-Slovakiya sənədlərinin imzalanması mərasimi olub. RTV Azərtaca istinadən xəbər verir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Slovakiya Respublikasının Başnaziri Robert Fitso Azərbaycan Respublikası ilə Slovakiya Respublikası arasında strateji tərəfdaşlığın yaradılması haqqında birgə bəyannaməni imzalayıblar. Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri Vüqar Mustafayev və Slovakiya Respublikasının Başnazirinin müavini Müdafiə Naziri Robert Kalinak, Azərbaycan Respublikasının Müdafiə Sənayesi Nazirliyi ilə Slovakiya Respublikasının Müdafiə Nazirliyi arasında hərbi texnika əməkdaşlıq sahəsində anlaşma memorandumunu imzalayıblar. Azərbaycan Respublikasının Müdafiə Naziri Zakir Həsənov və Slovakiya Respublikasının Başnazirinin müavini Müdafiə Naziri Robert Kalinak, Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ilə Slovakiya Respublikasının Müdafiə Nazirliyi arasında müdafiə sahəsində əməkdaşlıq haqqında sazişi imzalayıblar.